Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 14 apreldə İravanda keçirilən Ağır Atletika üzrə Avropa Çempionatının açılış mərasimində səhnəyə çıxaraq bayrağımızı qapan və onu yandıran Aram Nikolyan, Ermənistan baş naziri Nikol Paşinyanın xanımı Anna Akobyanla şəxsi münasibətlərə malikdir. Bir qaz Axaraza istinadən xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Bildirilib ki, Anna Akobyan Ermənistanın 4 geyim brend içərisində Aram Nikolyanın Nikolyan brendinə xüsusi diqqət ayırıb və onun ofisini 2019-cu il 29 apreldə ziyarət edib. Akobyan həmçinin Nikolyana bu brendi dünyaya çıxarmaq üçün dəstək söz verib. Erməni mediası istisna etmir ki, Anna Akobyan geyim tərzində də Nikolyanın yardımından istifadə edir. Qeyd edək ki, Aram Nikolyan Milli İncəsənət Akademiyasında, daha sonra isə Florensiyada İtalyan Akademiyası Dizayn Məktəbində təhsil alıb və burada stilistika və moda dizayni üzrə ixtisaslaşıb. O, Arm Jeans və Rusiya şirkətlərinin baş dizayneri Şant və Armeniya teleşirkətlərinin stilisti olub. Hazırda Nikolyan moda evinin təsisçisi, direktoru və baş dizayneri Beynəlxalq Dizaynerlər Asosiasiyasının üzvüdür. O, 2013-cü ildə Ermənistan İctimai Televiziyasının stilistika şöbəsinin rəhbəri vəzifəsini daşıyıb. Ağır Atletika üzrə Avropa Çempionatının 14 apreldə baş tutan açılış mərasiminin təşkilatçılarından biridir və yüksək qonorara müqavilə imzalayıb. Azərbaycan bayrağı olan libasların dizaynının da hazırlanması və tikilməsi ona tapşırılıb və o, buna görə 18,9 milyon dram almalıdır. Artıq 12,3 milyon dramını alıb.